Aparıcı taxıl istehsalçıları olan Rusiya və Ukrayna arasında davam edən müharibə səbəbindən dünya aclıq böhranı riski ilə üzləşib. Artıq bəzi inkişaf etməkdə olan ölkələrin bir aylıq taxıl ehtiyatı belə qalmayıb. Odur ki, qərb ölkələri ilə yanaşı Çin də taxıl ixracı üçün Qaradəniz limanlarında yaşıl dəhliz konsepsiyasının tətbiq olunmasını tələb edir. Buğdadan silah kimi istifadə etməkdə günahlandırılan Rusiyadan da mövzuyla bağlı açıqlama gəlib. Bu barədə daha ətraflı süjetdə. Ukraynadakı müharibə və Hindistanın son həftələrdə taxıl ixracına qadağa qoyması səbəbindən ambarlarda cəmi 10 həftəlik buğda ehtiyatı qalıb. Bu barədə açıqlama verən BMT Təhlükəsizlik Şurasının eksperti Sara Menker bildirib ki, müharibə bitsə belə ərzaq təhlükəsizliyi problemi uzun müddət aradan qalxmayacaq. Mövcud olan vəziyyət ölkə liderlərinin eləcə də beynəlxalq təşkilat rəhbərlərinin gündəmində olub. Almaniya prezidenti Frank-Walter Steinmeier kütləvi aclıq təhlükəsi barədə xəbərdarlıq edib. O, dünyanın bir çox regionundakı, xüsusilə Şərqi və Cənubi Afrikadakı insanların ölüm təhlükəsi ilə üzləşdiyinə diqqət çəkib. Steinmeier'in sözlərinə görə milyonlarla ton taxılın Ukrayna limanlarında blokadada qalması səbəbindən qiymətlər kəskin artıb. Avropa Komissiyasının sədri Ursula von der Leyen isə Rusiyanı Ukraynadan buğda ixracına mane olmaqda ittiham edib. Qurum rəhbəri Kremlin taxıldan silah kimi istifadə etdiyini deyib. Hazırki vəziyyət 1930-cu illərdə Sovet rejiminin apardığı aclıq siyasətini xatırladır. Rusiya ordusu daxil olduğu bölgələrdə taxıl biçini və kənd təsərrüfatı maşınlarını uğurluyur. Tuta bilmədiyi ərazilərdə isə taxıl siloslarını raketlərlə vuraraq süni aclıq yaratmağa çalışır. Ukraynanın Qara Dənizdəki limanlarının bağlı qalması da Moskvanın ərzaq qıtlığı siyasətinin tərkib hissəsidir. Ukrayna limanlarının blokadasına Çindən də reaksiya gəlib. Ölkənin xarici işlər naziri Wang Yi taxıl böhranının ən qısa zamanda həll yolunun tapılmasının vacibliyini bildirib. Onun sözlərinə görə beynəlxalq ictimaiyyət bu məsələdə birgə işləməli, tərəflər atəşkəsə məcbur edilməli, taxıl ixracının yenidən bahalaşması üçün isə yük gəmilərinə yaşıl dəhliz tətbiq edilməlidir. Rusiyanın Xarici İşlər Nazirinin müavini Andrey Rudenko'nun açıqlaması isə ərzaqla bağlı yaranmış mürəkkəb şəraitə görə narahat olanların ürəyinə su səpib. O deyib ki, ölkəsi limanlarının açılması barədə danışıqlara hazırdır. Bununla belə bu addımın yalnız Rusiyaya qarşı sanksiyalar aradan qaldırıldığı zaman atılacağını bildirib. Rudenko həmçinin qeyd edib ki, prosesin icrası üçün limanların ətrafına döşənmiş minalar təmizlənməlidir.